Qan xəstəlikləri bütün ölkələrdə var. Azərbaycanda da, digər ölkələrdə də. Amma hansı qan xəstəliyinin hansı regionda olmasının əlbəttə fərqi var. Məsələn, Cənub zolağında isə o fabizm dediyimiz, yəni paxla yedikdən sonra qanın parçalanması. Biz gündəlik praktikamızda görürük ki, belə xəstələrin sayı daha üstünlük təşkil edir. Aran zonada yaşayan insanlar, dağ yerlərində yaşayan insanlar, bunların arasında qan xəstəliklərinin rast gəlmə nisbəti. Bu da baxır hansı xəstəliklərin hansı bölgələr üçün daha xarakterik olması, daha çox yayılması. Amma məsələn, deyək ki, qan xərçəngidir, yüksək dağlıq ərazidə yaşayan adamlarda daha çox olur, yoxsa aranda yaşayan. Belə bir tədqiqat aparılsa belə, sonda alacağımız bir fərqli nəticə olmayacaq. Bəzi qan xəstəlikləri var, məsələn, bayaq adını çəkdim, oraqvari hüceyrəli anemiya, harda ki, oksigen səviyyəsinin aşağı olması, oraqvari hüceyrəli anemiyalı xəstələrdə oksigen azlığı nəticəsində ersasitlərin damar daxilində formasını dəyişməsi və biri-birinə ilişərək tronlar yaratması və yaxud da parçalanması baş verir. Yüksək dağlıq ərazilərdə hansısa qan xəstəliyi daha çox yarana bilər və yaxud da ki, yaranmaz, elə bir şey yoxdur.